axon güclü olan insan özə fərqi yoxdur. Ha taksi şoförlüyündə özünə görə bir gücün vardır. Elə deyil? Yolun qranında o indi aparatla əvəz eləyiblər ha, guya. Amma elə görənə diyanan diyanır. Elə? O özünəki o qırmızı payasqı bağlayır qoluna ki, maşınlara onun özünə qədər ki, bir gücü var ki, maşına deyir ki, saxla burda. Hə? O onunla baxırsan, bəzən 80 faizi imkanını nəyə çatdıbsa, cinayət eləyib, zülm eləyib. O qüdrətindən sui-istifadə edib. Hey, insafın olsun, əsormasa belə də qadınçılar deyərdi, biri çoxuyanda deyərlər, saman sənində olmasa, samanlıq səninndir də. Əladə bunu yükləyirsən, birov şurdacaq dağla dağ axı, hə? E, Heç olmasa birin eləmədə, amma birin O da professor biri soruşur ki, o falan şey nə oldu bucura? Nətər oldu? Deyim, nəyi var edədilər? Bir nəfər dedim, nə qədər zülm eləməli idi elədi. Nə qədər pislik eləməli idi elədi. Yəni də yer qoymadı deyəsən ki, Allah təo rəhmət eləsin, deyəsən bunu eləmədi. Yer qalmadı ha? deyəsən ki, Allah atasın rəhmət eləsin, bunun ki daha bunu eləmədi. Yox, bu insandır da bucura. Əvvəli o cür körpə uşaq Allah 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 əvvəli lütfə Əleyhissalamun ibarəti ilə düş. Sonradakı gələ dünyaya gələndə nə? O vəziyyətdə məhdəc çirkin nəcis içində neçə illər. Sonradakı belə belə Əleyhissalamun ibarəti ilə düş. Nəcis anbarı, qarnında daim insan nəcis daşıyır da. Əleyhissalamdir. Vəhlav vəaun lilğayit. Nəcis anbardır insan. Axırda kiş Əli vurduc garaşıqdana qüs nəliyəsən. 3 dənə qusul, e, özünə 3 dənə qusul düşür, Əli övdün sən də gələ qusul edəyəsən. Özünə 3 dənə qusul düşür, sən də Əli övdün gələ nə edəyəsən? Heç bir məxluqatın ölüsün Əli vursun boynu ona qusul gəlmir. Amma insanın ölüsün Əli vurdunca gələ qusul edəyəsən. Babuda insanın axırıdır. Onundan sonra qəbir. Bastıranda da bir üstündə ağlayırlar, bir iki dənə Fatiha, nə bilinir, bir dənə bir vəhşət namazı da qılsalar, nə bilinir. Nə-nə sonra yatdan çıxdı, getdi. Yoxdur bu adam dünyada. Nə qədər baxın, yalnızlı adam yoxdur. Hansını yad edərik? Ancaq ancaq özümüzə nisbət yad edirik. Yadımıza düşəndəki flancaz məsələn bizə bir abed verib, Allah rəhmətərləsin ona. Ha hə, bir dəfə bizə bir abed vermişdi. Onda qalan abedlərini Allahu günlərini rəhmət eləməsin. Bir dənəsin abed verib, bax bu insan nisyan sözündən də unutqandır. Özün də unutdur, başqasını da unutdur. Baxın bax burada bir dənə ayə var. Allah buyurur ki, bu gələn bəhsimizin içindədir. Və latəkunə kəlləzinə nəsullaha feənsahü manfusə Bu unutkanlıklar bilirsiniz insana hardan gelir. Bu unutkanlıkların hamısı insana Allah'ı unutmaktan gelir. Hamısı Allah'ı unutmaktan gelir. İnsan mümin kardeşim bastırıp niye unudu? İnsan mömin qardaşı yaşayır elə niyə unudub? İnsan valdeyinə niyə unudub? İnsan haqqı əmləleməyi niyə unudub? İnsan məsələn başqasının haqqına riayət etməyi niyə unudub? İnsan niyə unudub ki, məsələn o biri otaqda ya o biri həyətdə kimsə var, qışqıra qışqıra danışır, ya verim manqitafonla nə bilm, xodu gedir ya telefona onu. Niyə unudub ki, mən onu əziyyət eləyirəm? Bunu niyə unudub? Əgər insan Allahı yadında olsa, Allahı yadında olsa məsuliyyət hiss eləyər, bunların hamısına riayət eləyər. Ülemadan biri bizə dedi ki, dedi, gedin. Sizi Allah'a tapşırıram, Allah da sizə. Sizi Allah'a tapşırıram, Allah da sizə. Sizə Allah'a tapşırıram, Allah sizə kömək olsun. Allah da sizə tapşırıram ki, də sizə Allahı bir şey eləyəndə yadusdan çıxartmı. Ya duzdan çıxartım. Baxın, bu şeylər hamısı Allah haqqdan çıxartmaqdan gəlir. Və la taqunu kəlləzinə, nəsullaha və an ansəhunu anfusa. O şəxslər kimi olmayın ki, Allahı unuttular. Allah da onların özlərini özlərinə unudturdu. İnsan öz özünü də unutdurur. Unutmayıb cəhənnəmə niyə gedir insan? İnsan özünü unudur ki, gedir cəhənnəmə də. İnsan öz dərdinə qaldır. Görsən bəzi adam olaraq Hətta yaxşı adam olar. İndi ailəsinə, uşağına, cəmiyyətə çox məsələn məhəbbəti olar, mehribancıdır. Görsən özün fəda edir. Özün fəda edir. Bir də onda görür ki, da belə də bütün vücudum işdən düşüb də hələ-gələcəyim şey yoxdur. İşdə i̇şte buna bir diqqət səray ver, işdə işte bunu çöçür, işdə işte bunu evləndir, işdə işte buna eftiş, işdə işte bunu belə. Və bu zire özün unudur. Bu yaxşıdır. Bu yaxşıdır. Məsələn şəhid, şəhid dünyasını unudur dünyasına aşağı baxır. Dünyanı o məqamda, hətta gəlib o axir məqamında da olsa, orada şeytanın vəsvəsəsi ona gəlməz orada. O müsbət unutmadı ki, dünyanı yaddan çıxardı rəhəm. Amma biz özümüz axirətimizi unutmuşuq. Niyə? Çünki Allahı unutmuşuq. Deyir: "Əhvalə e təkonu kəlləzi ilə nəsullahə fənṣahu anfusahum." O şəxslər kimi olmayın ki, nə edidilər? Allah'ı unuttular. Əvəzində də Allah buların özlərinə, buların özlərinə nenədi unutdurdu. Fülayka humul fasiqun. Allah Taala Qurani-Kərimdə deyir. Bax burada yazır. Həşr surəsi 19 19-cu aya. Allah deyir bular fasiqdılar. Fiski də sizə izah etmişəm. Ey neçə dəfələrdir. Yəni kəfərin düzəlmə ehtimalı var, fasiqin düzəlmə ehtimalı yoxdur bay. Niyə? Çünki kəfir əli Allahı tanımır. Bax, İslamda bir dənə qanunumuz var. Mürtəd. Bilirsiniz də mürtədin tövbəsi qəbul deyil. Bir adam İslam dinindən çıxdı, da tövbəsi qəbul deyil. İslam hakimiyyəti olsa, kiçik olsa, öydamdır. Ha? Arvad olsa əbədi həbsdir. İndi bəlkə İslam hakimiyyəti olmasa da, yəni cinayət qaldı özü ilə Allah arasında da. Bu cür mürtəd olub dindən çıxıb dinə qayıtmağa, bunun yolu yoxdur. Məlum mürtəd Elə. Amma eee kaafir kaafir. İslamı qəbul etsə 70 yaşında. Allah 70 illik bütün istədiklərini hamısını ona nədir? Bağışlayır onu. Hamsı. Namazın qəzası lazımdır, orucun qəzası lazımdır, xumsun qəzası lazımdır, nə bilim, nə, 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 heç nə istəmir Allah ondan. Amma fasiqin məsələsi bir halı. Gəlin görək fasiq hələ gələ bilər ya gələ bilməz. Bu özü bəhsdir. Fasiq gələ bilər ya gələ bilməz. Bu özü bəhsdir bir dənə. Baxın, bəzi yerlərdə Allah deyir ki, nədir? Bəzi insanlar üçün deyir, deyir bu bu məqama gələ bilməz. Məsələn, imamət bəhsində. Həmin o bildiyiniz ayə İnci cahil kəlinəsi İmamə. Allah Hazrət İbrahim imtahan edəndən sonra gəldirdi ki, "Ey İbrahim, mən sənə insanlara imam qərar verirəm." Hazrət İbrahim dedi ki, "Və mənim zürriyətimi, Allah zürriyələrimdən də imam qərar verəcsə, dilayən aləhdi zalimin." Bu vəzifə zalımlara nəsib olmayacaq. Hazrət İbrahim soruşur da, burası ayə deyir. Hazrət İbrahim soruşur Allahdan ki, "İlah, və məniz zalim, layən aləhdi." Allah o zalim kimdir sən bu vəzifəni ona verməyəcəm. Allah təala cavabında deyir ki, bir nəfər 1 saniyədə belə bütəs taish eləsə. 1 saniyədə bunu bilirsiniz hə? saniyə də ha? 1 saniyədə bütəs taish eləsə mən bu vəzifəni ona verməyəcəm. Ardına qulağaz. Və hətta onu islah da elənməyəcəm ki, gəlib bu vəzifəni tutsun. Baxın, hələ fasiqin özünün qayıdmaq yeri vardı, yoxdu bu özü bir də nə məsələdir. Ona görə Allah Teala deyir ki: "Əllazina və la takunu kel-lazinə nəsəlləha fənsahum anfusakum." Anfusahum. O şəxslər çimol, məncə Allahı unuttdular və Allah da onlara özlərin unutturdular, unutturdu. Fə ulakəhumul fasiqin. Deyir, onlar fasiqdılar. Onlar fasiqdir, indi fasiqdir. Ayıb gələ biləcək, gələ bilməyəcək. Bu özü bir dənə bəhsdir. Hələ də praktiki də görükməyib. Mən dəfələrlə misal vermişəm onlar. Bir şey, bir yemək, bir nəsə xarab oldu da onun əks 99% düzəlməsidir. Qatıq turşudur, neynə mə olur onun? Doğada bişirsən yeməli olmur. Ayran deyəndəsin yeməli olur. Valla belə ney nə, ne, ne? pişik o da elə dilinin ucunu vurur, belə adamı soyaya soyaya qayıdıb gedir. Deyir, "Məl onu özü yeyə bilmirsə mənə nə iş verirsan bunu?" Məlum. Süddür, çürüdü heç nə olmur ondan. Ət đi, iyləndi heç nə olmur ondan. Və onlar onların fisqo deməyidi. Onda qalmışdı ki, insan eylənə. Həzrət Peyğəmbər də Əbazara deyir çi deyir Əbazar. E, bütün o şeylər ki, bunu dəfələrlə eşitmisiniz. Bütün o şeylər ki, xarab olar, fəlmilhu dəva o. Duz onun dərmanıdır. Amma duz özü xarab olanda onu islah edən, onu düzəldən heç kimə yoxdur. Bunun barəsində Ayətullah Misbah Yazdi O e, kitabında gətirib və bazlara vəsiyət, Rəhi Turşa kitabında gətirib onu, izah da vermir buna. Amma odrək adam onun barəsində fikirləşir, düşünür. Bu duzlar ki, duz ki, bütün bu yeməyi içməyi dadə gətirəndir, varlıq aləmində dadə gətirən insandır. İnsanı götür, tülçü saqqal yazır da burada. Elə deyir? Elə deyir, elə deyir. Hətta məsələn, bəzi insanı götürsəndə yenə elə elə odur olur. Heç qalan insan məsələn, Mavi Əli əleyhissalamın şəhadətini eşidəndə Maviya kimi məlum ağladı, dedi ki, ay dünyanın çaqqalları, day rahat nəfəs ala bilərsiz, aslanlar getdi dünyadan. Bax, dünya insan dünyanın duzudur. İnsan olmayan nəsorə bir Allah deyəcək ona görə yaradıb. Allah özünü də deyib Qala nə olur olsun, belə hansı məxluq olur olsun. Hətta ayın, günəşin, ulduzun özünün də belə insan olmayanda qiyməti yoxdur. Bəs Allahın şah əsəri olan bu insan, bütün bu varlıq aləminə dad verən insan, varlıq aləminə dad verir. Amma o insan özü xarab olandan sonra, də o varlıq aləmində belə bir qüvvə yoxdur ki, qaytsın bu insana, məsələn, qata san nəsə, duz qatan kimi bu düzəlsin. Elə bir şey yox, düzə. Ha o fasiq oldu da düzəlməyəcək. Nədən fasiq oldu? Bu adam fasiq oldu. Məsələn, görürsən bir adamı elə gülmək elədi, bu adam ağlamaq elədi. Bu adam qəmdən təsirləndi. Bu adam sevrdən təsirləndi. Allahın yadından